Salam, xoş gəltdi əziz kanalın izləyiciləri. Bu gün sizlərə e, metro və avtobuslarda kartlardan istifadə edirik. Bu günlərimizə Bakı Kart artıq mobil tətbiq vəsiyləsinə istifadəyə verdi. Buyurun, bunu siz deyir olarkı Play Marketdən yükləyə bilərsiniz. Burada Bakı Kart yazırsınız, gəlir və açırsınız. Gördüyünüz kimi Bakıkart mobil tətbiqidir. Artıq bu tətbiqlə siz telefonla metro və avtobuslarda ödəniş edərək istifadə edə biləcəksiniz. Artıq kartlara o qədər də ehtiyac qalmayacaq. Məvzu, İndi isə bu günkü mövzu Bakıkartda necə qeydiyyat keçəcək? İndi qeydiyyatdan keçin düyməsinə vururuq. E, Burru da vurduqdan sonra mobil nömrəmizi əlavə edib şifrəni qamab edirik. Şifrəni əlavə etdikdən sonra istifadə şərtləri ilə razılaşırıq və qeydiyyat olunuruq. Ha, hə, burada bizə parolun daha cavanlıqca biz böyük indikri cədvəli indidədir. Paul Zablotovskinin olduq edək də de, 154 de, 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 de. deməli yazırıq Ali Hə, matkaz edir. Hal-hazırda şifrə görürsüz ki, yazmaq çətindir. Daha bir daha sıyaq. Hə, şifrəni demək olar ki, hərf 8 simvoldan. 3 4 5 6 7 8 8 simvoldan ibarət. şifre yaratmalıyız yoldaşlar. Gördüğünüz şimdi parol yarattık ve nömremize kod gönderildi. Ona bakalım. Ham kodu deməli 766476. 5 o kodu buraxdıq və ni. 46766 kodu pağritən zor. Qeydiyyatı qeyd tamamlıyıq. Qeydiyyatınız tamamlandı, indi daxil ola bilərsiniz. Oldu düyməsini sıxırıq. Yenə də mobil ömürümüzü qeyd edib şifrələməni bildiririk. Çox qəribə şifrəsidir. Tətbiqi istifadə edərkən vururuq və gördünüz kimi belə bir səhifə açıldı. İndi isə m, burada. Deməli, keçdik, bildirişlər, mobilin yenilər, şifrəli yenilər, burkisan bank kart əməliyyatlar, bank kartı məlumatları. Gördünüz kimi yoldaşlar, proqramın içində budur. E, Növbəti videolarımda QR kod necə yaradılır ömrəsini göstərəcəm. Hər bir QR kod bir dəfə istifadə oluna bilər. E, və həmin bu Bakı kartın balansının necə artırılmasını sizə göstərəcəm. Kanalıma abunə olun ki, yeni məlumatları siz də öyrənin. Təşəkkür edirəm, izlədiyiniz üçün.